soyuq müharibə bitmək üzrədir. Türkiyə, İsrail və Rusiya ilə münasibətlərindəki buzları əridi. Singapurda 222 sərnişin və 19 heyət üzvü olan təyyarə eniş edə bilmədi. Gürcüstan vətəndaşları bugündən həqiqi hərbi xidmətə yollanmayacaq. Bu və digər xəbərlər barədə ətraflı məlumatı gün ərzində hər yarım saatdan bir xəbər buraxılışları təqdim edən TTV-dən ala bilərsiniz. Bizim efirdə isə ana xəbər vaxtıdır. Axşamınız xeyir, əvvəlcə anınız qatlı olacaq. Türkiyə siyasətində dönüş etdi. İsraillə əlaqələri normallaşdıran Ankara Rusiyaya doğru da addım atdı. Avropa İttifaqının sütunları təcili toplanır. Böyük Britaniyanın qərarını Avropa Parlamentində müzakirə edəcək. Hər bir zapravkada 1 litr kəsmə var. 10 litrə 1 litr. Yanacağın kəmiyyətinə müdaxilə edənlər niyə cəzalandırılmır? İri şəhərlərdə, xüsusilə Bakıda insanların əksəriyyəti evdə və ya küçədə krandan gələn suyu içməkdə ehtiyat edirlər. Amma bundan sonra tərəddüdlərə ehtiyac qalmayacaq. Azərsu söz verdi. Qadağan olunan çimərliyi necə fərqləndirməli? Yalnız xilas etmə məntəqəsindən 400 metr sola və 400 metr sağa olan ərazi çimərli ərazisi sayılır. Yəni, bu 800 metrlik əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları nəzarət edə bilirlər. Çay oğul yol adamı aydınlığa çıxarır. Tovuzdakı bu yollarda isə... Qalmışıq bu cəhənnəmin ortasında. Türk dili xalqları, musiqi və folklor kollektivləri Türk soyun mədəniyyət paytaxtına toplandı. Şəki beynəlxalq festivala ev sahibliyi edir. Bəli, bir daha axşamınız xeyir olsun, indi təfərrüatı ilə olacaq. 6 illik soyuqluğa son qoyuldu. Türkiyə ilə İsrail arasında münasibətlərin yaxşılaşdırılmasına dair razılıq əldə olundu. Sabah imzalanması gözlənilən Türkiyə-İsrail anlaşmasında əsas 3 məsələnin yer aldığı bildirilir. İqtisadi əlaqələrin genişləndirilməsi ilə yanaşı İsrail Mavi Mərmərə gəmisində hücum zamanı öldürülən Türkiyə vətəndaşlarına 20 milyon dollar kompensasiya verəcək. Siyasi kursunda dəyişiklik edən Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Rusiyalı həmkarına üzrxahlıq məktubu da göndərib. Nəhayət, 6 illik fasilədən sonra soyuq münasibətlərin aradan qaldırılması ilə bağlı addımlar atıldı. Romada İsrail və Türkiyə hökumət nümayəndələri arasında münasibətlərin yenidən bərpası ilə bağlı razılıq əldə olundu. Razılaşmanın təfərrüatlarını açıqlayan Türkiyənin baş naziri Binali Yıldırım bildirdi ki, razılaşmanın mətni iyunun 28-də imzalanacaq sənədlə məlum olacaq. Türkiyədə bu sənədi Böyük Millət Məclisi, İsraildə isə Nazirlər Şurası təsdiq etməlidir. Sənəd təsdiqləndikdən ən qısa müddət sonra hər iki ölkənin səfirləri işlərinə başlayacaqlar. Razılaşma sənədinin 3 məsələ baxımından əhəmiyyətli olduğu vurğulanır. Bunlar Mavi Mərmərə gəmisində baş verən hadisəyə görə İsrailin Türkiyədən üzr istəməsi, həlak olan Türkiyə vətəndaşlarına 20 milyon dollar təzminat ödənilməsinə razılıq verilməsi və Fələstinə tətbiq olunan embargonun yumşaldılmasıdır. Baş nazir razılaşmanın əldə olunması üçün müddətin 6 il uzanmasının səbəblərini də açıqlayıb. Böhranın həllinin bu qədər uzun sürməsinin səbəbi Fələstinlə əlaqədardır. Biz Fələstin məsələsində də nəticələrin əldə olunmasının tərəfdarı idik. Razılaşmada bununla bağlı da müddəalar var. Əsas məsələlərdən biri Qəzzanın su və elektrik enerjisi ilə təchizatıdır. İsrail bu müddəaya razılığını bildirib. Normallaşma əlaqələrimizin bütün sahələrinə təsir edəcək. İsrailli ekspert Ariye Gut, iki ölkə arasında münasibətlərin normallaşmasının digər münaqişə ocaqlarında olan ixtişaşların da səngiməsinə təkan verə biləcəyini bildirir. Bu razılaşmanın həyata keçirilməsində yaxın şərdə baş verən hadisə ilə bağlı, yəni burada İraqda, Suriyada baş verən hadisə, yaxın şərdə olan İGİL İslam dövləti ilə bağlı olan məsələlərdə aydındır ki, bu razılaşma həm İsrailin, həm Türkiyənin böyük xeyrinədir. Ekspertlər Türkiyə ilə İsrail arasında münasibətlər normallaşan kimi eyni aqibətin Rusiya ilə də baş verə biləcəyini düşünürlər. Gələn məlumatlara görə Türkiyə hökuməti 9 bəndli yol xəritəsi hazırlayıb. Bu yol xəritəsinə görə ilin sonuna qədər Rusiya ilə münasibətlər normallaşmalıdır.
Amma əsas məsələ burada Rusiyanın da bir addım atmasıdır. Mən güman edirəm ki, Türkiyə-İsrail münasibətləri normallaşan kimi Türkiyə-Rusiya münasibətlərinin də normallaşması aktuallaşacaq. Və artıq Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Rusiya Prezidenti Vladimir Putinə yazdığı məktubda Su-24 təyyarəsinin vurulmasından görə üzr istəyib. Bizim heç vaxt Rusiyaya məxsus təyyarəni vurmaq kimi niyyətimiz olmayıb. Biz öz üzərimizə böyük risk götürərək və ciddi səy göstərərək Rusiyalı pilotun cəsədini Suriya ərazisindən çıxardıq və onu Türkiyəyə gətirdik. Mən bir daha həlak olan pilotun yaxınlarını başsağlığı verirəm və üzr istəyirəm. Onların acısını bölüşürəm. Rusiyalı pilotun ailəsini Türk ailəsi kimi qəbul edirəm. Ailənin acısını yüngülləşdirmək üçün istənilən təşəbbüsə hazırıq. Məktubda həmçinin bildirilir ki, Ərdoğan Türkiyə-Rusiya münasibətlərinin normallaşması və onların ənənəvi səviyyəyə dək bərpa olunması üçün əlindən gələn etməyə hazırdır. Müslümanlar başda olmaq üzrə. Bəli, artıq ilk addımlar atılmağa başlayıb. Ərdoğan Çavuşoğlunu Türkiyəyə, Rusiyaya göndərir. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu iyulun 1-də bu ölkəyə səfər edəcək. Çavuşoğlu Rusiyada keçiriləcək Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının toplantısına qatılacaq. Roma Papası Fransiskin 1915-ci il hadisələri ilə bağlı tarixi reallıqlara söykənməyən və hüquqla əlaqəsi olmayan ifadə işlətməklə ermənilərin dediklərinə şərtsiz bağlı olduğunu bir daha göstərib. Bu barədə Türkiyə Xarici İşlər Nazirliyinin Roma Papasının İrəvanda 1915-ci il hadisələrini ermənilərin qondarma soyqırımı kimi dəyərləndirməsinə etiraz bəyanatında bildirilib. Həmçinin qeyd olunur ki, Fransiskin bu ifadəni işlətməsi və 1915-ci il hadisələri ilə bağlı erməni katolikosu ilə bir bəyan qəbul etməsi, ölkəsinə qayıdan da yalan və iftira dolu sözlər deməsi onların ermənilərin təsiri altında danışdığını bir daha təsdiqləyib. Hər zaman təsir altında olan ermənilər isə Rusiyaya qarşı yenidən ayağa qalxıb. İrəvanda Rusiya ilə Ermənistan arasında vahid hava hücumundan müdafiə sistemlərinin yaradılmasına qarşı növbəti etiraz aksiyası keçirilib. Biz ölkəmizin sahibi qrupunun təşəbbüsü ilə təşkil edilən nümayişdə etirazçılardan biri onlara yaxınlaşan Ermənistanın sabiq baş naziri, hazırda parlamentin deputatı olan Grant Baqratyana şüşə butulka atıblar. Baqratyan etirazçılara müqavilənin xarakterini aydınlaşdırmaq üçün yaxınlaşdığını deyib. Polis deputata hücum edən etirazçını saxlayıb. Avropa Parlamenti Böyük Britaniyanın Avropa İttifaqından çıxması ilə bağlı qətnamə qəbul edəcək. Sənədin mətninin artıq hazırlandığı bildirilir. Ölkənin Avropa İttifaqından çıxışı böyük gücləri də düşünməyə vadar edib. Fransa, Almaniya və İtaliya liderləri təcili toplanmaq barədə qərar qəbul ediblər. Avropa Parlamenti Böyük Britaniyanın Avropa İttifaqından çıxması ilə bağlı qətnamə qəbul edəcək. Bu barədə Avropa Parlamentinin mətbuat xidmətinin bəyanatında bildirilib. Sənəddə Böyük Britaniyada keçirilən referendumla bağlı parlamentin növbədən kənar sessiyasının toplanacağı da qeyd edilir. Qətnamədə Lissabon razılaşmasının 50-ci maddəsinə uyğun olaraq Böyük Britaniyanın Avropa İttifaqından çıxmaq niyyəti ilə bağlı tez bir zamanda rəsmi müraciət etməsi də tələb olunacaq. Böyük Britaniyanın Avropa İttifaqından çıxması ilə bağlı qərarından sonra Fransa, Almaniya və İtaliya rəsmiləri təcili toplanmaq barədə qərara gəliblər. Almaniya kansleri Angela Merkel və Fransa prezidenti François Hollande Birləşmiş Krallığın bu addımından sonra mənfi nəticələri minimuma endirmək niyyətindədirlər. Bunun ötəsindən gəlmək üçün liderlər tam razılaşdıqlarını da bəyan ediblər. Berlində aparılacaq danışıqlar raunduna İtaliyanın baş naziri və Avropa İttifaqı Şurasının prezidenti də qatılacaq. Bu arada Fransa prezidenti Böyük Britaniyanın qərarından geriyə dönüşün olmadığını bəyan edib. Bir sıra Avropa Birliyi ölkələrinin xarici işlər nazirləri də tezliklə Brexitlə bağlı prosesin başlanması üçün Birləşmiş Krallığa çağırış ediblər. Məlumat üçün bildirək ki, Böyük Britaniyada keçirilən referendumda seçicilərin 52% Avropa İttifaqından çıxmaq, 48% isə qalmaq üçün səs verib. Qusarda selin vurduğu ziyan aradan qaldırılır. Rayonun Kuzun kəndində sel nəticəsində 30-a yaxın evə ziyan deyib. Artıq kənddə elektrik enerjisinin verilişi və rabitə əlaqəsi bərpa olunub.
Qusarın dağlıq kəndlərinə yağan leysan xarakterli yağışdan daha çox Quzun kəndi zərər çəkib. Kənd ərazisində 26 ev ziyan dəyib. Onlardan 2 ev yaşayış üçün yararsız vəziyyətə düşüb. Söz gedən 2 evdə yaşayan ailələr kənddəki tibb məntəqəsinə və qonaq evinə yerləşdirilib. Digər zərər dəyən ev sakinləri isə müvəqqəti olaraq qonşuların və qohumların evlərində gecəliyir. Bu yağış nəticəsində bizim evimiz belə bu halı düşüblər. Büyük daşlar gəlib, evin cal tərəfindən az qalıb divar uçmağa, çirkər biraz kimi bu binalar biz. İndi yuxarı mərtəbə qalxmaq, ümumki ev aşağı hamısı qalıblar orada. Bir yüzə yaxın toyuq cücək var idi, onları aparıb. Tövlə qalmayıb, uşaqlardır ki, qohum evinə köçürtmüşük, dayanmağa ev yoxdur. Özümüz də evdə ya nə yata bilmirik, nə dura bilmirik. Artıq 2 gündür ki, əraziyə müxtəlif təyinatlı texnikalar cəlb olunub. Quzun kəndinə gedən yolun biri açılıb. Sıradan çıxan elektrik və telefon xətləri bərpa olunub. Selin təsirinə güc gətirməyərək dağılan körpü təmir edilib. Selin təsiri arxada gördüyümüz kənd qəbristanlığına da təsirsiz ötüşməyib. Məzarlıqda olan insan sümüklərini selin təsiri qarşıdakı evə qədər aparıb. Bu gün sərayın icra hakimiyyəti nümayəndələri idarə müəssisə rəhbərləri tərəfindən kəndə baxış keçirilib. Həmçinin zərər dəyən evlər üçün akt tərtib edilib. Dəyən zərər araşdırılır. Həmən gündən başlayaraq ziyan dəymiş bütün evlər müəyyən olunmuş və dəymiş ziyanın təyin olunması məqsədi ilə işlər aparılır. Rayon icra hakimiyyətindən sakinlərə lazımi köməklik göstəriləcəyi bildirilir. Elnur Abdurrahmanlı, Tehran Orucoğlu, Elmar Nəbiyev, Qusar. Elə aramsız yağışlar Gürcüstanda da ağır fəsadlar yaradıb. Bu ölkə vasitəsilə Rusiya ilə Ermənistanı birləşdirən əsas yol sıradan çıxıb. Gürcüstan Daxili İşlər Nazirliyi ağır yük avtomobilləri üçün yolun iyulun 6-sına qədər bağlı qalacağını bildirib. Başnazir Georgi Kvirikaşvili Təhlükəsizlik və Böhranların İdarə Olunması Şurasının təcili iclasına çağırıb. Toplantıda tədbirlərin görülməsi ilə bağlı tapşırıqlar verilib. Leysan yağışlar bir müddət əvvəl Qvelyata kəndi yaxınlığındakı Dəryal dərəsindən keçən hissədə Rusiya, Gürcüstan, Ermənistan qaz xəttində də zədələyib və coğrafi reliefin əlverişsiz olması problemin tez həllinə mane yaradır. Qazaxda Gürcüstan vətəndaşını qətlə yetirən şəxsin daha bir cinayət əməlinin üstü açılıb. 19 yaşlı Elmira Tanrıverdiyevanı öldürməkdə şübhəli bilinən Eldəniz Babayevin ətrafında aparılan əməliyyat tədbirləri ilə onun qadının az yaşlı qızı Fatiməni də boğduğu müəyyənləşib. Uşağın meydi Aksafa çayının Xanlıqlar kəndindən keçən hissəsindəki sahildə tapılıb. Eldəniz Babayev iyunun 23-də tutulub, faktla bağlı istintaq tədbirləri davam edilir. Ağsuda yol qəzası olub. Hadisə Bakı-Şamaxı Yevlax avtomobil yolunun 170-ci kilometrliyində Ağsunun Padar kəndində qeyd alınıb. Rusiya vətəndaşı 25 yaşlı Dmitri Pavlov Alekseyeviçin idarə etdiyi Hyundai markalı minik avtomobili onunla eyni istiqamətdə hərəkətdə olan Ağsu sakini Mehman Cavadova məxsus traktor arxa tərəfdən çırpılıb. Hyundai zərbənin təsirindən yolun əks istiqaməti ilə hərəkət edən Göyçay sakini İntiqam Bəşirovun idarə etdiyi Mercedesə də dəyib. Hadisə zamanı Hyundai sərnişini Andrey Vladimirovic, Mercedesin sürücüsü İntiqam Bəşirov müxtəlif bədən xəsarətləri alıblar. 24 saatlı yaşlı digər sərnişin də hadisə yerində dünyasını dəyişib, avtomobildə sıxılıb qalan ölən və yaralı şəxsləri xilas edicilər çıxararaq aidiyyəti üzrə təhvil veriblər, faktla bağlı araşdırma aparılır. Şosse ilə gedirdik, yol qaranlıq idi. Son anda gördüm ki, qabaqda traktorun qoşqusu durub. Rolu çəkmək istədim, amma qəza baş verdi. Ehtiyatsızlıqla yanaşı, yolların bərbad olması da qəzaların əsas səbəblərinə çevrilib. Etiraf edək ki, hər il regionların yol infrastrukturunda milyonlarla vəsait ayrılır. Amma bu sahədə problemlər bitmir. Keyfiyyətsiz tikinti səbəbindən yollar tez daxılır. Çay oğul yol adamı aydınlığa çıxarır. Yol mədəniyyət, dövlət var deməkdir, ay oğul. Elədir, elədir Hüseyin bəy. Bəli, yol insanları aydınlığa çıxarır. Lakin Toxsun Qollar şəhərinin əhalisi illərdir ki, aydınlığa çıxa bilmir. Səbəb də bərbat vəziyyətdə olan yollardır. Hər addımı sanki bataqlı olan qollara şəhər deməyə adamın dili belə gəlmir. Həm sakinlər, həm də şəhərin yollarından istifadə etmək məcburiyyətində qalan sürücülər buna görə də şikayətçidirlər. Ayaqdan başa günümüz, güzəranımız hamısı göz qabağındadır. Hər əlini qoysan toqquya kimi palçıqdır. Gör, günün bu vaxtı, yay. Qalmışıq bu cəhənnəmin ortasında. Belə bir şəhər mən görməmişim demək olar ki,
Belə yolları bərbat gündə. Çünki bizi bu yollarda gələcək aparan. Yolumuz ona görə bərbat gündədir. Maşınımız dağılır, tez-tez ustalara gedirik. 5 mal qazanıram, sabahsa da aparıram, üstə 5 də qovit şeyini verim, qırını sökürüm. Qovlarla yanaşı, elə Tovuz şəhərinin mərkəzi küçələri də yol mədəniyyətindən kənarda qalır. Rayon əhəmiyyətli idarələrə getmək üçünsə yalnız bir yoldan istifadə edilir. Çünki bu yollarda heç kim maşınının xarab olmasını istəmir. Elə götürək bizim televiziyanı. Gün ərzində təxminən 10-a yaxın çəkilişə gedirik, amma hərəkət etmək üçün alternativ yolumuz yoxdur. Tovuz rayon icra hakimiyyətinin tikinti və memarlıq şöbəsi isə söz verir. Yolların təmirinə uzun müddət vaxt tələb olunduğu, bu səbəbdən də hələ işi sona çatdıra bilmədiklərini deyirlər. Biz o yolları 2 ildir təmirinlə məşğuluq. Cari ildə də bizim şəhərdə 6 küçədə yenidən əsasa təmir işləri görünəcək, asfaltlama işləri aparılacaq. İki ilə hələ bir iş ortaya qoya bilməyən aidiyyatı qurumlarımız görəsən nə vaxta dək insanların əsəblərini tarıma çəkəcək. Axı rayonda yolların bərpasına həm büdcədən, həm də regionların sosial-iqtisadi inkişaf layihəsi çərçivəsində Prezidentin ehtiyat fondundan milyonlarla vəsait cəlb olunur. Son 7 ildə bu məqsədlə dövlət başçısının sərəncamları ilə 20 milyon 500 min manat ayrılıb. Fakt isə göz qabağında. Dövlət büdcəsindən ayrılan vəsait 600-620 min manat vəsait ayrılıb, hansı ki bu il həmən pul, həmən vəsait yolların təmiri üçün istifadə olunacaq və bir də 4 milyon manat cənab prezident Qoylar Haçaqaya yolunun əsaslı təmirinə vəsait ayrılıb. Demək, vəsait var. İndi qalır həmin vəsaiti düzgün şəkildə yolların bərpasına xərcləmək. Hər halda bu pullar yollara sərf olunarsa, demək olar ki, Tovuzun ən əsas probleminin həllinə nail olunar. Yusif Qoca, Samir Namiqoğlu, Nuran Ələkbərli, Tovuz. Təbii ki, ayrılan vəsait aidiyyatı üzrə xərclənərsə müəyyən keyfiyyəti ortaya qoymaq olar. Vay o günə ki, kəmiyyətdə problem yaranar. İndi sürücülər istifadə etdikləri yanacağın keyfiyyətindən yox, elə kəmiyyətindən narazıdırlar. Yoxlama zamanı da kəmiyyətin azaldılması ilə bağlı hallara daha çox rast gəlinir. Standart Araşdırma, Meteorologiya və Patient üzrə Dövlət Komitəsinin sədri Ramiz Həsənov bu müdaxiləni əksər hallarda yanacaq doldurma məntəqələrinin işçilərinin həyata keçirdiyini bildirib. Şomkalonquya baxmışam. Görmüşəm ki, allarıma siyir, mən demişəm ki, bezimi orada. Hər bir zafravkada 1 litr kəsmə var da, o söhbət yoxdur. Liboyuna gedin yanına, 1 litr kəsilir. 10 litrə 1 litr. 10 litrə 1 litr. Tutaq ki, mədələ mənim başqa maşınım xalab, o benzin qutarıb, 10 litr mənə ver. O 10 litr olacaq, şöyük qalım oldu, 10 litr deyə qabı olacaq, məsəl üçün 900-800. Yəni, orada benzin tezə başında, datçik göstərir, mən biləm ki, nə qədər vurmuşam, 10 litrə nə qədər benzin Məsələn, qalxır da o. 10 litrə 1 litrə olanındır. Sürücülərin benzinin kəmiyyəti ilə bağlı şikayətlərindən Standartlaşdırma, Metrologiya və Patent üzrə Dövlət Komitəsi də xəbərdardır. Komitənin sədri Ramiz Həsənov deyir ki, yanacaq doldurma məntəqələri ən geci 3 ayda bir dəfə yoxlanılır və bir çox hallarda sürücülərin iddia etdiyi kimi benzinin kəmiyyətinə müdaxilə hallarına rast gəlinir. Bu qanunsuzluğu isə elə yanacaq doldurma məntəqələrinin işçiləri həyata keçirir. Yanacaq doldurma məntəqələrinin o kolonkalar 3 ayda bir dəfə mütləq yoxlanmalıdır. Ona görə ki, işləyən aqregatdırsa da bu xarab ola bilər. Ancaq bəzən görürsünüz ki, özləri də müdaxilə eləyirlər və bu yoxlamalar dayanandan sonra görürsünüz ki, su istifadə edənlər də var. Yanacaq doldurma məntəqələrində yoxlama zamanı hətta möhürlərin qırılması hallarına da rast gəlinir. Bir neçə belə halla bağlı cinayət işi başlanıb. Yanacaq doldurma məntəqəsində müdaxilə eləyirlər. O, bizim qoyduğumuz pompları qırırlar. Mən bari demişdim ki, pompları qırmaq olmaz. Artıq biz bir neçə hal haqda prokuraturaya, prokurorluğa məlumat vermişik, cinayət işi qaldırılıbdır. Yanacağın keyfiyyətinə gəlincə, komitə sədri ölkəmizdə benzinin bir bazadan satışa çıxarıldığını deyir. Bu səbəbdən də keyfiyyət eyni olmalıdır. Təəssüf ki, bəzi işbazlar yanacağı aldıqdan sonra keyfiyyətinə müdaxilə edir. Bu cür hallar aşkarlandıqda sahibkarlar cinayət məsuliyyətinə cəlb edilir. Ayşə İsazadə, Nicat Qafuroğlu, Nəzrin Həsənova, Manaf Əzizli, Bakı.
Çimərlik mövsümünün başlaması suda boğulma hallarını aktuallaşdırır. Xoşbəxtlikdən indiyə qədər ölüm faktı qeydə alınmayıb. 23 nəfər suda boğulmaqdan xilas edilib. Çimərlik mövsümü başlayandan rəsmən icazə verilən yerlərdə boğulma faktı qeydə alınmayıb. Qadağan olunan hövzələrdə suda batma halları var. Xilas olunan 23 nəfərdən 8-i qeyri-çimərlik ərazisində istirahət edənlərdir. Problemi araşdıran zaman çimmək qadağan olunan yerlərlə bağlı maraqlı fakt ortaya çıxır. İnsanları həmin əraziyə cəlb edən buradakı iyaşı obyektləridir. Hazırda Noxanı çimərliyində bir iyaşı obyektindəyik. Burada olduğumuz 30 dəqiqə müddətində bir nəfər də olsun Fövqəladə Hallar Nazirliyinin əməkdaşı gözümüzə dəymədi. Bəs maraqlıdır, suda boğulma halı qeydə alınsa, onda nə olacaq? Qeyri-çimərlik ərazisində istirahət edən vətəndaşlar məlumatsızlıqdan burada dincəldiklərini deyirlər. Əksəriyyət ətrafda qadağa ilə bağlı xəbərdarlıq lövhələrinin olmamasından şikayətlənir. Bura çimərlik kimi qadağan olmuş sana sayılır. Onu mən bilmirəm. Xəbərdarlıq asılım. Ya bir söz desin ki, biz camaat buraya gəlməsin. Heç bir şey asılmır. O da hamı gəlir, biz də onu kimi. Biz pastayanla burada gəlib çimirik də hər sezon. Təmiz olur buranın suyu. Əladır. Amma yəni belə qeyri-çimərlik ərazisində yoxdur. Heç bir nəzarət yeri yoxdur. Yalnız xilas etmə məntəqəsindən 400 metr sola və 400 metr sağa olan ərazi çimərlik ərazisi sayılır. Yəni bu 800 metrlik əraziyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları nəzarət edə bilirlər. Digər ərazilər isə qeyri-çimərlik əraziləri sayılır. Marifləndirici plakatlar yalnız xilas etmə məntəqələrinin nəzarətində olan ərazilərdə quraşdırılıb. Ümumilikdə Respublika ərazisində olan çimərliklərdə 600-ə yaxın xəbərdarlıq lövhəsi var. Leyla Abbasova, Fərid Əlizadə, Bakı. Elə yenə sudan danışacağıq, amma bu dəfə içməli sudan. Təbii ki, onun keyfiyyət göstəricisi heç də hamının ürəyincə deyil, amma aidiyyatı qurumlarsa əmin edir ki, əhali daha yüksək səviyyədə içməli su ilə təmin olunacaq. Krandan su içirsiniz? Bəli, içirik. Keyfiyyətindən razısa su içir? Yox, keyfiyyətindən razı deyirik. Ona görə ki, krantı açanda bizdə palçıq gəlir. O, suyu alırıq, xanım, alırıq. Niyə alırsınız, krandan içmirsiniz? Krandan çünki, üzr istəyirəm, yaxşı gəlmir, zibirli gəlir. Çox belə bərbat gəlir. Onu süzürəm də hətta, çox vaxt bir də görəm, pambığın aralarında qumlar olur. Alıb dükkanlardan içirəm də onu. Niyə alırsınız krandan içmirsiniz? Keyfiyyətindən razı deyilsiniz? Xoşmur. Ola bilər hər şey, ola bilər yaydır, xəstəlik ola bilər. Dükkanlarda belə təmizlənmiş sulardır, ona görə. İri şəhərlərdə, xüsusilə Bakıda insanların əksəriyyəti evdə və ya küçədə krandan gələn suyu içməkdə ehtiyat edirlər. Səbəb isə suyun keyfiyyəti ilə bağlı şübhələrin formalaşmağıdır. Deyəsən, bu yaysa krandan gələn suyu ürək rahatlığı ilə içə biləcəyik. Keyfiyyəti içməli suya təmin olunmaq nöqteyi nəzərindən mən ötən istismara verilmiş Ceyranbatan ultra süzgəci su təmizləyici qurğular kompleksini xüsusi vurğulaması deyirəm. Yəni dünyanın ən son texnologiyasına uyğun qurulmuş bu qurğuda hal-hazırda saniyədə 6 kub metrdən çox su emal olunur və Abşeron yarımadasında yaşayan istehlakçılarımıza ötürülür. Və bizim bu günlər Bakı şəhərinə bütün mənbələrdən verdiyimiz suyun keyfiyyət göstəriciləri bütün standartlara cavab verir. Suyun keyfiyyətinə nəzarəti Azərsu ilə Səhiyyə Nazirliyi birgə həyata keçirir. Havaların isti keçməsi suya tələbatı artırıb. Narahatlığa əsas yoxdur. Bu yay su təminatının ən yüksək səviyyədə olması üçün Azərsu Açıq Səhmdar Cəmiyyəti işləri sürətləndirib. 300 mindən çox insan ilk dəfə mərkəzləşmiş qaydada içməli su ilə təmin olunub. Ölkə üzrə suya tələbatı fasiləsiz ödənilənlərin sayı isə 60%-dən çoxdur. Hal-hazırda qəsəbələrdə, Patamdar qəsəbəsində digər qəsəbələrdə işlərimiz gedir və ilin sonuna qədər Səhiyyə İnkişaf Fondunun krediti hesabına Xırdalan şəhərində işlərə başlanmağı planlaşdırılır. Su və kanalizasiya xətləri ilə bağlı işlər də intensivləşdirilib. 43 şəhər və rayon mərkəzindən 14-ündə su və kanalizasiya xətlərinin çəkilməsi yekunlaşıb. İlin sonuna kimi isə Qusar, Şamaxı, Beyləqan, Tərtər, Qədəbə və Daşkəsəndə işlərin yekunlaşdırılması planlaşdırılır. Ayşə İsazadə, Namiq Abdullayev, Manaf Əzizli, Bakı. Bugünə baxırsınız və biz buraxılışımızı davam etdiririk. Qəbələdə aparılan arxeoloji qazıntılar zamanı yeni maddi mədəniyyət nümunələri tapılıb. Arxeoloji tədqiqatlar Dızaqlı kəndində Seba, Seul, Bakı, Azərbaycan, Koreya Mədəniyyət Mübadiləsi Asosiasiyasının dəstəyi ilə Koreyalı arxeoloqlar vasitəsilə aparılır. Kurqan adlanan ərazidə antik dövrə aid yeni nümunələr aşkarlanıb və burada keramika qablar və digər əşyalar tapılıb. Yeni eksponatlar arxeoloji mərkəzdə ən müasir texnologiyalarla
qurğular təchiz edilən laboratoriyalarda bərpa olunduqdan sonra sərgiyə çıxarılacaq. Keramika materialları var, orada tapılanlar. Onların əsasında mən deyə bilərəm ki, eramızdan əvvəl 3-cü minilin ortalarına, bəlkə də biraz da 1-ci yarısına aiddir. Hər halda 4500-5000 ilə qədər yaşı var bunun. Ölkəmizin qədim yaşayış məskəni olduğunu sübut edən bu tapıntıların aşkarlanması təbii ki, sevindiricidir. Amma şərt onları həm də qoruyub saxlamaqdır. 5 il bundan əvvəl Salyanın Babazənan dağlarında aşkarlanan qədim küp qəbirlər hazırda təhlükə ilə üz-üzə qalıb. Belə davam edərsə, 2800 ildən çox yaşı olan bu abidələr tamamilə məhv olacaq. Qədim tariximiz haqqında qiymətli məlumat verən bu yaşayış məskəni 2011-ci ilin ortalarında Ələt-Astara magistral yolunun tikintisi dövründə aparılan qazıntılar zamanı Salyanın Babazənan dağında aşkarlanıb. Həmin əraziyə arxeologlar cəlb edilib. 2012-ci ildən 2014-cü ilə qədər davam edən arxeoloji qazıntılar zamanı bu ərazidə 30-a yaxın küp və torpaq qəbirlər, 200-dən artıq məişət əşyaları aşkarlanıb. İlkin nəticəyə görə bu ərazidə eramızdan əvvəl 3-cü əsrdən bizim eranın 3-cü əsrinə kimi yaşayış olduğu məlum olub. Lakin sonralar arxeoloji qazıntı işləri dayandırılıb. Elə yerli sakinləri də narahat edən bu işlərin dayanmasıdır. Bizim keçmişimizdir, gələcəyimizdir və tariximizdir. Biz istəyərdik ki, bunlar yenidən arxeoloji qazıntılar aparılsın və gələcək nəsillərə çatdırılsın. Xahiş edirik ki, yuxarı təşkilatlar buna arxeoloji qazıntıları aparsınlar. Artıq qazıntı işlərindən bir neçə il keçməsinə baxmayaraq, bu qədim abidələrin qorunması üçün aidiyyatı qurumlar tərəfindən lazımi tədbirlər görülməyib. Necə deyərlər, küf qəbirlər açıq havada başlı başına buraxılıb. Qar, yağış suları qəbirləri yuyaraq yararsız hala salıb. Halbuki bu tarixi abidələr qaranlıq keçmişimizə işıq tutmaq və tariximizi gələcək nəsillərə çatdırmaq üçün çox önəmlidir. Lakin tariximizə qarşı belə biganəlik davam edərsə, 2800 ildən artıq yaşı olan bu küf qəbirlər tamamilə məhv olacaq. Yəqin ki, aidiyyatı qurumlar bu barədə fikirləşməsinə dəyər. Aytən Sakitqızı, Vüqar Məlikov, Salyan. Hər halda inanırıq ki, mütləq nəticə çıxarılacaq və bizim işimiz sadəcə göstərmək idi. Türk dili xalqların musiqi və folklor kollektivləri Şəkidə toplanır. Türk soyun mədəniyyət paytaxtı 7-ci İpək yolu Beynəlxalq Musiqi Festivalına ev sahibliyi edir. Beynəlxalq tədbirə 11 ölkədən 400-ə yaxın nümayəndə qatılacaq. Mədəniyyət və Turizm Nazirliyi, Bəstəkarlar İttifaqı, Şəki Şəhər İcra Hakimiyyəti və Türksoyun təşkilatçılığı ilə reallaşan festival bir çox cəhətləri ilə əvvəlki illərdə keçirilən festivallardan fərqlənir. Bu festivalda türk dilli xalqların musiqi və folklor kollektivləri iştirak edir. Türk dünyasının ən tanınmış musiqiçilərini, sənətçilərini, solistlərini Şəki kimi gözəl bir yerə gətirmişik. Biz bu il Türksoyun xalq çalğı alətləri orkestrini yaratmışıq. Müxtəlif ölkələrinin folklor nümunələrini müasir musiqi ilə sintez edərək musiqi sevərlərə təqdim edəcək. 5 gün davam edəcək festivalda müxtəlif rəngarəng ifalar musiqi sevərlərin zövqünü oxşayacaq. Şəki sakinləri və qonaqlar türk dilli xalqların mədəniyyəti, zəngin tarixi, musiqisi ilə yaxından tanış olmaq imkanı qazanacaq. Biz də bu festivalda iştirak etmək üçün Şəkiyə gəlmişik. Burada ilk dəfəyəm. Bizim bu gözəl şəhər haqqında təəssüratlarımız çox yüksəkdir. Bugünkü konsertdə siz bizim də ölkənin mədəniyyəti ilə tanış olacaqsınız. Sevinirik ki, bu kimi festivallar türk xalqlarını bir araya gətirir. Bundan əvvəl Bakıda çıxış etmişik və indi isə Şəkidəyik. Burada hər şey gözəldir. İnsanlar mehriban və qonaqpərvərdir. Bizi hər yerdə gülərüz və səmimi qarşılayırlar. Sizin mədəniyyətiniz, mahnılarınız, rəqsləriniz məni valeh edir. Ümid edirəm ki, bu səfər sonuncu olmayacaq və bir daha bura gələcəm. Şəkinin Türksoyun mədəniyyət paytaxtı elan olunması ilə əlaqədar burada il ərzində müxtəlif tədbirlərin keçirilməsi nəzərdə tutulur. İyulda Beynəlxalq Şirniyyat Festivalı, avqusta Qafqaz Moto Festivalı, sentyabrda Beynəlxalq Teatr Festivalı, oktyabrda isə Beynəlxalq Konferans, müxtəlif pres turlar, fotosərgilər, müsabiqələr və digər tədbirlərin keçirilməsi nəzərdə tutulur. Tədbirlər planına noyabrda yekun vurulacaq. Gülgəz Mustafayeva, Sahib Mehdiyev, Samir Rəsulov, Şəki. Bu sonuncu xəbərimiz idi və bununla da biz buraxılışımızı yekunlaşdırırıq. Sabah yenidən görüşərik. Diqqətinizə görə minnətdaram. Sağ olun.